Bir müddət öncə söküntü işlərinin aparıldığı Buzovna qayalıqlarında iməcliyi keçirilib. İməcliyi bu dəfə Buzovna qəsəbə nümayəndəliyi təşkil edib. Söküntülərdən yaranan daşlar, tikinti materialları ərazidən daşınıb, qayalıqlar yuyulub. Qeyd edək ki, bundan əvvəl sakinlər tərəfindən də bir neçə dəfə iməcliyi keçirilib. Səhər saatlarında 100-ə yaxın işçi qüvvəsi və texnika cəlb olunaraq ərazinin təmizlənməsi işlərinə başlanılmışdır və bu işlər davam etdirilərək qayalıqların təmizlikdən sonra əvvəlki vəziyyətinə qaytarılması istiqamətində işlər davam etdirilir. Ərazi böyük olduğundan, yəni tez bir zamanda bu ərazini əvvəlki vəziyyətinə qaytarmaq mümkün deyil. Sadəcə olaraq tərəfimizdən vaxtaşırı olaraq iməcilər təşkil olunaraq bu ərazi əvvəlki vəziyyətinə qaytarılacaqdır.